Mənim ötən il bağladığım üzüm yarpaqlarıdır. Əgər siz də qışa rəngi şəffaf, çox duzlu olmayan yarpaqlar bağlamaq istəyirsinizsə, bu video sizin üçündür. Üzüm ağacımızın balaca və çardaqsız olmağına baxmayın. Tam da dolmalıq səliqəli yarpaqları var. Hər kəsin etdiyi kimi yarpaqları üst-üstə sırayla yığıram. Əgər aralarında xəstə yarpaqlar varsa, mütləq ayırın. Sonra hansı bankaya dolduracaqsınızsa, onları yaxşıca yuyub qurulayın. Sonra da dəstələdiyiniz yarpaqların içərisinə yarım çay qaşığı duz əlavə edib bankaya yerləşdirin. Eynilə bu qaydada bitirənə kimi davam edin. Əgər siz daha çox duzlu olmağını istəyirsinizsə, sonda da üzərinə bir dolu çay qaşığı duz əlavə edə bilərsiniz. Bizim evdə belə sevilmədiyinə görə bizə bu kifayət edir. Sonra da üzərinə qaynar su əlavə edib qapağını bərk şəkildə bağlayıb üz aşağı fırladıram. Məncə artıq sizə ehtiyac yoxdur. Ötən il bağladığım üzüm yarpaqları öz zəmanətini göstərir. Nə yumşalıb, nə də qaralıb. Sonda da videonu bəyənib daha çox faydalı videolar üçün səhifəni izləməyi almağı unutmayın. Allaha əmanət olun.